yazdığım bu şiiri Bərdər rayonunun Molla Güllər kəndinin Gidoğlu Əliyev Kürtan Şabanoğluna həsr etmişəm. Bu vətən müharibəsində öz əskəri vəzifəsini yerinə yetirərkən minaya düşüb və bir əyalı amputasiya olunub. Allahdan bütün qazilərimizə can sağlığı arzu edirəm. Torpaq uğrunda öz canlarından keçən şəhidlərimizə isə Allahdan rəhmət diləyirəm. Vətənin səsinə səs verən oğul, özünü dar gündə yetirən oğul, qələbə sevinci gətirən oğul, qeyrətli qazimiz Pünhandır, Pünhan. Kəlbəcər, Füzuli, Laçın, Şuşanı, gördük Cəbraili, gördük Ağdamı, sizlər bəxş etdiniz bu xoşbəxt anı. Qeyrətli qazimiz Pünhandır, Pünhan. Torpaqlar uğrunda qanınız axdı, süngünüz düşməni yandırdı, yaxdı, alınan yerlərə bayrağı taxdı. Qeyrətli qazimiz Pünhandır, Pünhan. Halal olsun sənə ananın südü, gücünün düşmənin izini sildi, Molla Güllər kəndin məğrur igidi, qeyrətli qazimiz Pünhandır, Pünhan, sağ olun.